televizor, notebook alana isə mobil telefon ya fotoaparat hədiyə. Vaxt məhduddur, tələsin və zəng edin. Telefon 437-87-20. Salam, xoş gördük sizləri. Bir həftədən sonra şov proqramda hər bir üzr eylən alqıd. Siz söz vermişdim, əyləncəli şov proqramda mən gel... O da eləşkə, o da bezmədim bunu qapazlamaqda. O da ged ekspres kreditə, ürəyin siyən televizor kreditlə nə aldı? Düz deyir də. 66 santimetrlik diagonallı televizor ayda cəmi 20 manata. 81 santimetrlik 24 manat. 107 santimetrlik isə cəmi 40 manat. İlkin ödənişsiz düz 2 illik kreditlə necədir? Ətraflı məlumat üçün telefon 437-87-33. Bu səslər sizə tanışdırmı? Düzdür, divanı dəyişmək vaxtıdır. Delora Mebildə yeni, klassik və modern yumuşak mebil dəstləri 36 aya dək kreditlə. Tam rahatlıq təmin edən polo dəsti. Sandıqçalı divan çarpayı ayda cəmi 19 manata. 2 ədəd kreslonun hər biri ayda cəmi 6 manata. Uzun illər boyu özünü doğruldan və dəbdə olan Gloria dəsti. Divan çarpayı ayda cəmi 19 manata. 2 ədəd kreslonun hər biri ayda cəmi 4 manata. Türkiyə istehsal olan Pinar dəsti həm böyük, həm kiçik mənzillər üçün ideal variantdır. Divan çarpayı və 2 adət kreslodan ibarət Pinar dəsti ayda cəmi 37 manata. Müasir dizayn və konfor tələblərinə tam cavab verən unikal transformasiya malik sandıqçalı Amor künc dəsti ayda cəmi 39 manata. Kredit ilk ödənişsiz və arayışsız. Ətraflı məlumat üçün telefon 437-87-23. Ekspres kreditdə böyük telefonlara kiçik kredit qiymətləri indi bahalı telefon modelləri ayda cəmi 21 manata, 22 manata, 23 manata və cəmi 24 manata. Kredit 2 ilə qədər. İlk ödənişsiz, arayışsız və zaminsiz. Rəsmiləşmə birbaşa dükanda. Ətraflı məlumat üçün telefon 437-87-27. Tamaşaçılar, hər vaxtınız xeyir olsun. Fitanad limonadlarının baş sponsorluğu ilə çağrı efirdədir. Bugünkü mövzumuz, keçən dəfə qoyduğumuz elə mövzu adlanacağı adenomadır. Və qonaqlarım da studiyadadır. Bugünlər fitoterapevt Bənövşə Yaşıl Apteknin müdürəsi Ulduz Hüseynova və Elnur Rəhimov, Herbaflora şirkətinin nümayəndəsi həkim Elnur Rəhimov qonaqlarımızdır. Telefonumuz da 510-02-04-69-74 SMS ünvanımız açıqdır. Buyurun, bizə zəng vurun. O ki, qaldı. O ki, qaldı Herbaflora şirkətinin Herbaflora jurnalına. Artıq sentyabr buraxılışı köşklərdə, postamplarda var. Alıb istifadə edə bilərsiniz. Belə ki, həmişə dediyim kimi, bu jurnalda bizim demək, bütün gedən reseptlərimiz dərc olunur. Əgər abunə məsələsində və yaxud evə çatdırılma məsələsində çətinlik olsa, o zaman 437-28-10, yəni 012-437-28-10 nömrəsinə zəng vuraraq əlaqə qura bilərsiniz. Qaldı ki, telefonumuz 510-02-04-69-74 SMS ünvanımız açıqdır. Xatırladıram ki, baş sponsorumuz olan Herbaflora şirkətinin bir neçə məhsulunun adını çəkmək istəyirəm. Fitaton xınaları. Fitaton xınaları əsasən də bir çox xəstəliklərdə, xüsusən də dəri xəstəliklərində gözəl müalicə vasitələridir. İstifadə edə bilərsiniz. Məsələn, fitaton 1 rəngsiz olduğundan kişilər də istifadə edə bilər. Bu, demək, saç dökülməsində dəridə olan göbələklər, dəri ləkələri, müxtəlif dəri ləkələri və s. də həmçinin bəzi hallarda, dəmirovlarda da yaxşı nəticə verir. Ona görə də fitaton 1, fitaton 2 və fitaton 3. Fitaton 3 isə keçmişdə, biraz bundan əvvəl, şabalıdır fitaton adlanırdı. Yəni, 3 fitatonun 3-ündən də istifadə edə bilərsiniz. İkisi rəngli, biri isə rəngsiz. O ki, qaldı ağız boşluğu xəstəliklərinə ki, stom-anginol preparatları da ən gözəl müalicə vasitələrindən biridir ki, demək, müasir elmin ən
son naliyetlerinden istifadə olunaraq kəşf olunmuş stomanginol preparatı ağız boşluğunda olan bütün xəstəliklərdə, boğaz ağrılarında, anginalarda, diş dibi xəstəliklərində, yəni stomatitlərdə və yaxud diş dibi qanaxmalarının müxtəlif fəsadlarında istifadə eləyə bilərsiniz. Yəni stomanginol preparatı Azərbaycan alimi tərəfindən kəşf olunub, həmçinin də Azərbaycan şirkəti tərəfindən, Herba Floros şirkəti tərəfindən istehsal olunur və istehsala çıxarılır. Bütün apteklərdə var. Ümumiyyətlə, Herba Floros şirkətinin 180 adda müalicə vasitələri olan dərmanlar, yəni bitki məhsulları bütün apteklərdə var. Çox zaman soruşursunuz ki, bəs filan bitkinin adını çəkdiniz, filan bitkinin adını çəkdiniz. Adını çəkdiyimiz bitkilərin hamısı Herba Floros şirkəti tərəfindən istehsal olunur və apteklərdə bitkilərin adını çəksəniz, sadəcə olaraq ola bilər ki, az hallarda olsun ki, o bitki orada tapılmasın. Odur ki, apteklərə girərkən Herba Floros şirkətinin məhsullarını soruşun. Bizim isə telefonumuz 510-02-04-69-74 SMS ünvanımız açıqdır. Suallarımız isə dediyim kimi prostat adenoması, prostat iltihabı xəstəlikləridir. Gələn mövzumuz isə mövsümlə əlaqədar olaraq həm allergiyalar, həm də demək, iltihabı proseslərlə bağlı olacaq. Odur ki, suallarınızı 69-74-də bu məsələlərlə bağlı göndərə bilərsiniz. Alo! Alo! Bəli! Salam, mələkim! Əleyküm əsalam! Mənim sualım Ulduz həkimədir. Buyurun! Ulduz həkim, məndə xroniki prostatit olmuşdu, mən həkimə müraciət eləmişdim. Çoxlu iynə dərman müalicələri almışam kurslarla. Ancaq heç bir nəticə əldə olunmadığından məni analizə göndərdilər. Analizdə aşkarlandı ki, ureplazma var. Və bilmək istəyərdim ki, sizdə ureplazmaya bitkilərlə kömək varmı? Məndə temperatur bəzən 37-37.5-ə kimi qalxır, soyuqlama və üşütmə titrətmə kimi hallar olur. Bu barədə nə fikrinizi bildirə bilərdiniz? Ulusxan, buyuruz. Bəli. Biz ümumiyyətlə danışdıq ki, yəni xroniki prostatların müalicəsi bitkilərlə mümkündür. Yəni bitki yığımları var. Bu bitkiləri də adlarını çəkmişdik ki, tərkibində hansı bitkilər olmalıdır, iltihaba qarşı bitkilər olmalıdır, immuniteti artıran bitkilər olmalıdır. Belə bitki yığımları həm Herba Floranın var, xroniki prostatit xəstəliklərinə qarşı, həm də mənim özümün bitki yığımım var. Biz keçən dəfə demişdik, bundan istifadə edə bilərsiniz. Amma indi siz dediniz ki, zəng edən deyir, onda həm də əlavə mikrob var, ureplazma var. Yəni ona görə də bunda prostat sağalmır, yəni müalicə, nə qədər müalicə edirsə. Ureplazmada elə bir mikrobdur ki, düzdür, o ola bilər ki, bədəndə uzun müddət olsun, amma özün elə də kəskin biruzə verməsin. Amma ola bilər də ki, məsələn, artıq miqdarda olanda əlbəttə elə üşütmə, titrətmə də, qızdırma kimi də verər və elə prostatitin yaranmasına da səbəb olur. Bəzən sidik yollarının iltihabı xəstəliklərinə, müxtəlif qadın xəstəliklərinin yaranmasına da səbəb olur ureplazma. Ureplazma mikrobu ümumiyyətlə cinsi yolla keçən və qan vasitəsilə keçən bir mikrobdur. Bunun müalicəsində əgər antibiotika qarşı, yəni hansı həssaslığı yoxlanılır və müalicəsi olunur. Amma indi bilmirəm, onu da edibmi, etməyibmi, bitkilə də mümkündür. Bitkilərlə isə əlavə olaraq bura daha güclü antibakterial bitkilərdən istifadə etmək lazımdır. Ümumiyyətlə, bu mikrobu məhv etmək üçün. Belə bitkilərdən, məsələn, mən viyaz bitkisi var. Qarağac bitkisidir. Onu demək istəyərdim ki, qarağac bitkisi çox güclü antimikrob təsirə malikdir. Düzdür, bu bitki bizdə əldə etmək olmur, amma biz onu alırıq, yəni ekstraktını da düzəldirik. Ondan damcı-damcı şəkildə istifadə etmək olar. Bu, ümumiyyətlə, siflis, qonoreya, ureplazma, müxtəlif mikroblara, göbələklərə qarşı çox yaxşı təsirlidir. Dəri xəstəliklərində yaxşı təsir göstərir. O, cövhər halındadır. Ondan istifadə edə bilər 10 damcıdan, yəni o xəstəliyin dərəcəsinə görə 20 damcıya qədər gündə 2-3 dəfə qəbul etmək olar. Bir də maklea adlanan bitki var. Bu da çox yaxşı təsir göstərir belə prostatlərdə, belə ureplazmatik prostatlərdə daha doğrusu. Müxtəlif prostatlar bəzi demək mikroblarla yanaşı gedir. Bunlardan elə ureplazma demək olar, xlamidiya demək olar, qonoreyalarla birlikdə getdikdə onda bu əlavə vasitə kimi bu bitkilərin ekstraktlarından istifadə etmək olar. Bu maklea bitkisi də bu kiçik meyvəli makleadır. Bu bitki əsas Orta Asiyada, bir də Rusiyada
bitir. Onun da çox güclü ekstraktı var. Bu bitkinin düzdür, əvvəl preparatları da vardı, tabletkalar şəklində, amma ekstraktını əldə etmək olar. Biz bu bitkini alırıq və bundan spirtli cövhər düzəldirik. Bunu da yenə damcılar şəklində, həmin prostat yığımı ilə birlikdə bu bitkinin ekstraktından damcı şəklində gündə 2-3 dəfə 10 damcıdan 15 damcıya qədər qəbul etmək olar bir ay müddətində. Çox yaxşı nəticə verir. Yəni, həmin xəstəlikdən yaxa qurtarmaq olar. Bir də yaxşı olar ki, bunlarla yanaşı, yəni immuniteti artıran hər hansı bir bitki köklərindən, məsələn, jenşin bitkisindən istifadə etmək olar. İndi əgər çox şəxslərdə bu elə prostat xəstəlikləri, xroniki prostatit uzun müddət davam etdikdə, bu həm də cinsi zəifliyə də səbəb olur. Jenşin bitkisindən istifadə edə bilər, sonra qızıl kök bitkisinin cövhərindən istifadə edə bilər. Bir də ixnatsiya bitkisindən də istifadə edə bilər. Kimdə cinsi zəhvidir, o yaxşı olar ki, elə jenşenlə, araliyadır, maral kök bitkisindən istifadə, qızıl kök bitkisinin cövhərindən istifadə etsin. Amma kimdə bu hallar yoxdursa, elə yaxşı olar ki, ixnatsiya bitkisinin cövhərindən istifadə etsin. Gündə 2-3 dəfə 10 damcıdan yenə 20 damcıya, bəzən bunu 35-40 damcıya qədər də artırmaq olar. Amma onları alanda nəzərə alsın ki, onlardan bəziləri, xüsusən jenşin də, araliya da, onlar təzyiqi artıra bilir. Yəni, hipertoniya xəstələri bundan az damcıda istifadə etməlidirlər. Təşəkkür edirəm, Uluz xanım. Çox geniş məlumat verdiniz. Ümumiyyətlə, prostat xəstəliyində əsasən də o müxtəlif bakteriyalarla bağlı olan xəstəliklərdə çox zaman insanlar gedirlər, məsələn, kimyəvi dərmanlardan daha çox istifadə edirlər. Bu da sonradan daha çox fəsadlara gətirib çıxarır. Yəni, öz başına istifadə edirlər. Amma yaxşı olardı ki, belə xəstələr birinci növbədə tam müayinə olunsunlar, tam dəqiqləşdirilsinlər. Çünki müxtəlif virusların, bakteriyaların müxtəlif müalicə üsulları var. Bəzən olur ki, belə boş yanaşırlar, məndə bəs prostat adı altında, prostat adı altında həkimə müraciət eləmədən elə prostat ağrıdı, prostatım nə bilim belə oldu filan zat və başlayırlar ümumi müalicə aparmağa. Və sonradan görürsən ki, şişir, problemlər yaranır və o problemləri də mütləq cərrahi yoluna aradan qaldırmaq olur. Bax, buna getməmək üçün hər halda birinci növbədə biz xəstələrə məsləhət görürük ki, müayinəyə getsinlər, müayinə olunsunlar. Çünki çox həkimlər də bəzən narazı qalırlar, deyirlər ki, necə ola bilir ki, siz xəstələrə demirsiniz ki, müayinə olunsunlar. Yəni, biz deməklə deyil ki, xəstə müayinəyə gəlir. İndi bu zəngirlərin özü dedi ki, bəli, burada mən bununla bağlı demirəm, ümid edirəm. Bağlıca olurdum, həkim özü göndərdi məni ki, niyə sağalmırsan da? Əlavə verib, müayinə olunub, analiz verib, görüb ki, bunda əlavə bir mikrob var. O əlavə mikrob qoymur, bunda xroniki prostat sağalsın. Ona görə bu mikrobu indi, yəqin ki, dərman da qəbul edir, iğnə də qəbul edir. Bitki də qəbul edilir, daha tez sağlamak. Şübhəsiz, daha yaxşı olar, amma hər halda bu xəstə kimi digərlər də yaxşı olar ki, müayinə olunsunlar. Bizim daim fikrimiz bu olur ki, biz insan olaraq xəstəliyə məruz qalırıq, müxtəlif xəstəliklərə məruz qalırıq və müəyyən bir dövrlərdə ən azı heç olmasa poliklinika səviyyəsində müayinələrə getmək lazımdır. Elnur həkim, əlavəniz varsa buyuruz. Ümumiyyətlə, yəni, urey plazma və digər infeksiyon xəstəliklər və zöhrəvi xəstəliklər, infeksiyaları qeyd eləmək olar. Bunlar varsa, məsələn, kişidə var idisə, mütləq qadın da analiz olunmalıdır və eyni qaydada ikisi də müalicə olunmalıdır. Mikoplazma, ureplazma, bunlar hüceyrə daxili infeksiyalar adlanır ki, çox gec müalicə tabi olur. Görünür, yəni müəyyən iğnə dərman olunub, yəni istiqamət doğru seçilir. Sadəcə ona görə ola bilər ki, həm ureplazma özü orqanizmin daxili immunitetini aşağı salır, həmçinin verilən iğnə dərmanda. Onlar sıxımla olunmalıdır və Ulduz xanım qeyd elədiyi kimi, mütləq biz nə veririksə verək, yanında immuniteti artıran məhsul olmalıdır. Yəni, qeyd olunan bitkilər və digər bitkilərlə qarışıq olan Herbaflora şirkətində immunatiya çayı var. İmmunatiya çayından 2 həftə müddətində qəbul etsə, tam bəs edir, yəni müalicə kursu kimi. Sonra fasilə verdikdən sonra kursu davam elətdirə bilər. Ümumiyyətlə, bu infeksiya zamanı daha yaxşı olar ki, belə deyə qeyd eləyək də, infeksiyon proseslərdir, sonra aşağı ətrafda hər hansı bir patoloji prosesin qoşulması nəticəsində prostatda durğunluq yaranır və onun təchizatının pozulması fonunda prostat necə özü böyüyəcək, prostatın böyüməsi təbii ki, sonraki mərhələlərdə xronik prostatit. Xronik prostatda nəyin öncəsi sayılır?
prostatın adenomasının, yəni artıq proliferasiya olacaq, şəbənzər hüceyrə ola bilər. Yaxşı olar ki, hər bir kəs 45 yaşdan yuxarı prostatında problem varsa, prostatın əlaqədar müalicə alırsa, getsin PSA antigeni də versin, prostat spesifik antigen sayılır və asid fosfatazanı verməlidir. Bununla yanaşı da onlar prostatı xəstə olan şəxslərin əksər işi özlərinin gijenik qaydalarına əməl etməsi və yenə də qeyd etdiyim kimi öz, yəni hər iki cinsin müalicəsi davam etməlidir və isti-soyuq məsələsinə diqqətlə fikir vermək lazımdır. Prostatın xroniki prostat formasında ən effektli təsir göstərə bilən çay tiamin çayıdır. Tiamin çayını 2 ay müddətində istifadə etmək məsləhət görülür. Tiamin çayından sonra yenə də qeyd edirəm ki, CD ifrazı arta biləcək. Amma o onu qeyd edək ki, biz hər dəfə qeyd edirik ki, CD ifrazı qalır. Ona görə həmişə çağırışların sayı artır. Sonra infeksiya olanda akt zamanı həmin iki hissəyə bölünə bilir. Sonra ağrılar verə bilir, göynəmə hissiyatı və gecələr daha çox narahat edir. Bu təbii ki 45 yaşından yuxarı əksər insanlarda baş verə bilən prosesdir. Bu zaman yenə də qeyd etdiyim kimi tiamin çayından istifadə etdikdə ola bilər ki, yəni daha çox artsın. Buna görə narahat olmasın, sadəcə həmin yerdə iltihab ocağını azaldır və rahat, yəni akt baş verə bilir. Təşəkkür edirəm. Bizim telefonlarımız gözləyir, yəni tamaşaçılarımız zəng edirlər, bayaqdan mənə bildirirlər. İki zəngi birdən qəbul eləyək, sonra suallarımızı cavablandıraq. SMS-lərimiz də olduqca çoxdur. Alo. Alo. Bəli. Salam, mələküm. Əleyküm əsalam. Doktorlara da salamlayıram. Təşəkkür edirəm. Mən Uzi-yə getmişəm. Bəli. Baxıb görüb, prostat yoxdur məndə, ancaq sidiyim, bağışlayım məni. Nazik gedir də belə. Deyir ki, baxdım, kanalda buz var. Yəni çətinlik var da, sizin altında çətinlik var. O, nə çay içim mən, nə içim? Neçə yaşınız var sizin, bir onu da deyim. Mənim 78 yaşım. 78 yaşınız var. Biraz, yəqin ki, biraz da oturaq həyat keçirirsiniz. Yəni, bəli, bağlısınız deyil, bəli. Təşəkkür edirəm, sualınız var. Bir dənə fikir mən, bir dənə xırda sualdır. Buyuruz. İçindən gün yağış yağırdı. Pəncərənin qabağında yatmışam, açmışam pəncərədə. Böyrəkləri görüm sancız, nə çay içim bunu? Maşallah, maşallah. 78 yaşında gərək ən azı heç olmasa da belə şeylərə yol verməyək. Ona görə ki, insanın orqanizmi müəyyən bir yaş dövrəndə başqa cavanlara nisbətən zəifləyir. Məşdibat demişkən, deyir, mən əlhəmdülillah quş kimiyəm. Quş kimi ola bilərik, amma bədən bizim ehtiyaclarımıza cavab vermir. Ona görə də o pəncərə açıq yatmaq, filan zad eləmək lazım deyil. Amma indi biz müalicə vasitəsi kimi bir neçə şeylər deyərik. Ulduz xanım, buyuruz. Belə halda mən ona məsləhət görərdim ki, bizim bənövşə yaşlı aptekində fitoprostat bitki yığımı var. Bu bitki yığımının tərkibində elə həm sidik qovucular var, həm iltihaba qarşı bitkilər var. Yəni, onda bütün problemləri həll edəcəkdir. Yəni, həm prostatda nə problem varsa onu həll edir, sidik yollarında, böyrəklərdə, yəni ümumi, həm də qan dövranı. Yaşa da uyğun, yəni bir-iki prostat xəstəliklərdə mütləq orada qan dövranına aid nəsə qəbul etməlidirlər. Həm də qan dövranına aid burada bitkilər qoyulmuşdur. Elə bundan haradasa bir 2 həftə, 3 həftə qəbul etsə, o dediyi əlamətlər gedəcəkdir. Təşəkkür edirəm. Elə doktor, buyuruz. Belə qeyd edək ki, təbii ki, uretritin əlamətlərinə bənzir. Bunda yarada biləcək səbəblərdən daha çox CD yollarının infeksiyalaşmasıdır və duzların olmasıdır. Yaxşı olar ki, ilk növbədə CD-nin analizini verib duzun növünü müəyyən etsin və buna uyğun müalicə aparılsın. Müalicə sıxım kimi belə verə bilərəm, yəni indi qeyd eləsin. İlk olaraq, ilk 2 həftəni Urartea çayı qəbul etməyə məsləhət görülür və onu da qeyd edin ki, Urartea çayı qəbul olunan vaxtı saat axşam 7-dən o tərəfə vermək, yəni içim qəbul etmək məsləhət deyil. Yəni yeməkdən sonradır, yəni digər çaylarımızdan fərqlidir. Urartea çayını 2 həftə müddətində qəbul etdikdən sonra profilaktik olaraq 1 həftədə oksaytin çayı qəbul etmək məsləhət görülür. Təşəkkür edirəm. Elnur həkim, amma bircə onu qeyd eləmək lazımdır ki, elə 7-dən sonra təkcə o xəstəliklə əlaqədar deyil. Digər kişilərdə elə 40 yaşı, 45 yaşında olan kişilərdə 7-dən sonra çox maye qəbul eləməsi məqsədə uyğun deyil. Belə ki, biraz burada çökmələr filanlar zatlar insan yatarkən əlbəttə həm yəni narahatlıq, diskomfort hallar yaradacaq. Məsələn, adətən qidanın belə 6-7-dən sonra yeyilməsi məsləhət görülmür. İndi maye qəbulda azaltılmalıdır. Sadəcə gecə yatmadan 2 saat, 1 saat öncə kefir və yaxud da qatıq içmə məsləhət görürük. Hörmətli tamaşaçımıza da məsləhət görərdik ki, birinci növbədə biraz yeriməyi də artırsın. Baxmayaraq ki, biraz indi yaş dövründə insanlar oturaq həyata keçirlər. Çünki o
necə deyirlər, evdə oturan adam nə eləməlidir ki, bir televizora baxır ya da ən azı heç olmasa gündə bir qədər gəzmək lazımdır. O bir qədər gəzmək özü də kömək eləyir ki, həm böyrəyin funksiyası yaxşılaşır, həm də bədənin funksiyası yaxşılaşır. Amma iltihabı proseslərə qarşı, yəni soğuq dəymələrə qarşı yaxşı olar ki, sirkədən istifadə eləyin, məsələn, xardal yaxmasından istifadə eləyin, bir kürəyinizə xardal yaxması qoyun, biraz tərriyin eləyin, inşallah sağlamlıq da baş verər. Amma az-az sirkədən istifadə eləyin, yeməkdə sirkədən istifadə eləyin. Biz qısa reklam fasiləsinə ayrılırıq, çarədən ayrılmayın, bizimlə olun.